Cəlilabad rayonunda xəsarətlə nəticələnən yol qəzası baş verib. Kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, hadisə Yeni Ələt Astara avtomobil yolunun rayonun Göytəpə kəndi ərazisindən keçən hissəsində qeydə alınıb. İlkin məlumata görə toy kortecində olan gəlin maşını maneəyə çırpılıb. Qəza nəticəsində gəlin xəsarət alıb və o Cəlilabad rayonunun mərkəzi xəstəxanasına çatdırılıb. Faktla bağlı araşdırma aparılır.